Burada yazıb sabit termi nədir? Yəni sabit həddi nədir? Hər hansı bir həddi yazıram. K minus 12-dən K. Vurulsun x üstü K. Vurulsun 1 bölü x üstü 12 çıx K. Və buradan x yox olmalıdır ki, bu sabit olsun. Çünki deyir ki, sabit termini tapın. Deməli, bu olur x üstü K vurulsun 1 bölünsün x üstü 12 çıx K. Və biz böləndə qüvvətlər nə olacaq? Çıxılacaq. Olacaq 2K çıx 12. Və sabit olması üçün gərək qüvvət 0 olar. Yəni x yox olmalıdır. Deməli 2K 12-dir. K-da neçədir? Deməli 6. Deməli K-nın yerinə 6 qoymalıyam mən. Onda burada nə yazacağıq? K 12-dən 6. 12-dən 6-nı bu xarici ədəbiyyat belə yazır. Yəni yuxarıya ümumi həddi yazır, aşağıya da tapdığımız K-nı yazır. Deməli, sabit terimdə x-in qüvvətinə görə orada yoxa çıxmalıdır. Yəni, qüvvət nə olmalıdır orada? 0 olmalıdır. Anladıq mı?